Danton. Ela fez o set. Vem. Subotic. Subotic. Yeniden kaydı ve yine gol burada. Çok solarımız gösterir. Niye? B puanı Marahul Dilkan Abdullayev'in. Oyundan kenar vəziyyət var idi mi? Bir daha həmin epizodu xahiş edir rejissorumuzdan. Bir daha, çünki orada Neftçi futbolçusunda topu uzaqlaşdırarkən, topu oyuncular Stankovic'dən. Gəziyək. Bir daha izləyək. Biz bir daha izləyək. Oyundan kənar vəziyyət əsli tamaşası. Burada 3 nömrəli oyuncu davamını. Stankovic'dən gələn top Ürfana gəldi. Ürfan oyundan kənar vəziyyətdə topu qəbul eləmişdir əsli tamaşası.